Ekologiya və Təbii Sərvətlər Nazirliyi gözlənilən qeyri-sabit hava şəraiti ilə əlaqədar əhaliyə xəbərdarlıq edib. Refransas xəbər verir ki, qurum güclü küləkli hava şəraiti ilə əlaqədar əhalinin çox mərtəbəli binaların, iri gövdəli ağacların təhlükə yarada biləcək hasarların yanında durmalı məsləhət görmür. Gürsulluq dövrü nəzərə alaraq, leysan xarakterli yağışlarla əlaqədar çaylarda sulluğun artacağı və bunun nəticəsində bəzi dağ çaylarından sel keçəcəyi gözlənilir. Bunlar nəzərə alınaraq əhalinin çayın gövdəsindən kənara durmağı məsləhət görülür. Qeyd edək ki, iyunun 4-ü gündüz və 5-dən 9-a dək bəzi rayonlarda hava şəraiti qeyri-sabit keçəcək.